xahiş və rica edirəm sizdən, səsimizə səs verəsiniz, harayımıza haray verəsiniz, vaidiyyət yanaşmayası vətəndaşa. Çox xahiş edirəm və rica edirəm sizdən. Kanalımıza müraciət edən Ağdam rayonundan məcburi köçkün Samir Kazımov bildirir ki, ailəsi ilə birlikdə çətin vəziyyətdə yaşayır. Əlavə edir ki, koronavirusla əlaqədar yaradılmış karantin rejimi zamanı işsizlər üçün nəzərdə tutulmuş 190 manat bir dəfəli ödəmədən yararlana bilməyib. Vətəndaş qeyd edir ki, səhhəti ilə bağlı problem olduğundan çalışa bilmir və ailəsini dolandırmaq üçün sadəcə köçkünlər üçün nəzərdə tutulmuş 60 manat təqaüd alır. Az təminatlı ailəyim. Hal-hazırda neçə illərdir kirada yaşayıram. Bununla bağlı dəfələrlə komitəyə müraciət etmişəm ki, mən az təminatlı ailə kimi məcburi köçkün kimi kiralarda yaşayıram. Səhhətimlə bağlı problemlər olduğum üçün işləyə də bilmirəm, kiranı pulunu verə bilmirəm. Bununla bağlı mənzillə bağlı köməklik göstərə bilməsi barədə çox xahiş etmişəm komitədən. Gördüm, vaqeyyət yanaşma, Nazirlər Kabinetinə müraciət etmişəm, Milli Məclisə müraciət etmişəm, Prezident Aparatına müraciət etmişəm, İcra Hakimiyyətinə müraciət etmişəm. Karantin olduğu üçün də işləyə bilmədiyim üçün kiranı pulunu verə bilmədim. Mən də evyəsi evdən çıxartdı, gəldim evimin evində sığınacaqda qalıram. Vəziyyətim də azdan saxladı, yaşayış yerimiz də azdan saxladı, pis vəziyyətdədir. Bununla bağlı adiyyətə qurumlar, məmurlar, çox xahiş edirəm, dövlət başçısı, dövlət rəhbərimiz bununla bağlı bizə bir köməklik göstərsin və yerli məmurlara təlimat və göstəriş versin, çox xahiş verəcə edirəm. Karantin dövrü olduğu üçün işləyə bilmədim, 190 manatla bağlı aslanda faaliyyəm. Müraciət elədim, 190 manatla bizə verilmədi, imtina gəlir ki, çörək bularsız, bir dənə çörək olan mənim 60 manatla yaşamaq olar, dolunmaq olar, yox, xeyr, dolunmaq olmur. Bununla bağlı kirada qalmışam, dəfələrlə qurumlarda bildirmişəm ki, səhərinə bağlı ağır problemlər var. Nə kompensasiya köməklik var, nə sosial yardım köməklik var, heç bir şey köməklik yoxdur. Ağır vəziyyətdir, azınacaqlıdır vəziyyətimiz. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və aidiyyatı qurumlara müraciət edir. O, ona yardım edilməsini və mənzillə təmin olunmasını xahiş edir. Çox xahiş edir. Dövlətimizdən, dövlət məmurlarımıza, yerli məmurlarımıza, laqeyt yanaşmasına çox xahiş edirəm. Bu da mənim şəxsiyyət vəsiyyəm, buyurub baxa bilərsiniz. Bu da mənim məcburi köçkün klişkam, baxa bilərsiniz. Laqeyt yanaşma məmurlar, bax gördüyünüz gibi Nazirlər Kabinetinin kağızlarıdır, əsaslarıdır, komitənin kağızlarıdır. Cənab Prezidentə telegrama vurmuşam, gördüm laqeyt yanaşma, Cənab Prezidentə telegrama göndərmişəm. Məktublar yazmışam dəfələrlə, xahiş edirəm, çox xahiş edirəm, bu mənim bir vətəndaş kimi hüququmdur, vətəndaş kimi haqqımdır, sizdən xahiş edirəm, rica edirəm, dövlət başçımızdan, yerli məmurlardan, xahiş edirəm, bizə kömək etsin.